Operativ qərargahdır, Səhiyyə Nazirliyidir, təbibdir. Bunlar hələ də Azərbaycan ictimaiyyəti qarşısına çıxıb, koronavirusla, pandemiya ilə mübarizədə siyasətlər təklif edirlər, hətta bəzən israrla. Xatırladım ki, BMT-nin rəsmi saytında dərc edilmiş rəqəmlərə, statistikaya əsasən, 2020 və 2021-ci illərdə Azərbaycan Avropa qitəsində normadan artıq ölümlərin sayına görə rekordçular sırasındadır. Yəni, normadan artıq ölümlərin sayı bizdə 30% üstələyib. Bu, 37 min əlavə normadan artıq ölüm deməkdir. Şəhidlər bu hesaba daxil deyil, bu ayrı statistikadır. Bilmək vacibdir ki, həmin dövr ərzində bir çox ölkədə normadan artıq ölümlərin sayı heç 2% keçmədi. Ölkələrin böyük əksəriyyətində isə Azərbaycandakından xeyli aşağıdadır. Bu nəticənin müəllifi operativ qərargah deyilsə, Səhiyyə Nazirliyi deyilsə, təbib deyilsə, kimdir? Müxalifətdir. Onu da xatırlatmalıyam ki, dünyanın aparıcı universitetlərinin araşdırmasına əsasən, ölkələrin həmin dövr ərzində pandemiya ilə mübarizədə qoyduğu məhdudiyyətlərin sərtliyini də ölçmək olur. Bir indeks müəyyən ediblər və o indeksə əsasən Azərbaycan həm də ən sərt məhdudiyyətlər tətbiq etmiş ölkələr sırasındadır. Təsəvvür edirsiniz də, Avropa qitəsində. Yəni, operativ qərargahdımı, Səhiyyə Nazirliyindimi, təbibdimi, onların siyasət təyin edən şəxsləridimi ən sərt məhdudiyyətlər tətbiq ediblər. Və nəticədə Azərbaycan normadan artıq ölümlər baxımından Avropa qitəsində rekordçular sırasındadır. Bu, ondan xəbər verir ki, 1. Həmin qurumların siyasətini təyin edən şəxslər tamamilə səriştəsizdir və onlar bundan sonra Azərbaycan xalqına hər hansı bir yol göstərməməlidirlər bu sahədə. Koronavirusla mübarizədəmi, pandemiyada mübarizədəmi tamamilə kənarlaşdırılmalıdır. İkincisi, hər hansı bir nəfərə xəsarət yetirəndə bununla bağlı cinayət işi açılır. 37 min adam həyatını normadan artıq, həyatını itirib. Bunun məsuliyyətini kimsə daşıyacaq?